bugünün qalibi, ilin qalibi adı uğrunda mübarizə aparacaq 4-cü namizəd olacaq. Bakı şəhərində olmuşam. 2009-cu ildə Mirzə Əkbər Sabir adına 259 ömrəli tam orta məktəbin 1-ci sinifində başlamışam. Maraqlarım əsasən musiqi dinləmək və intellektual yarışlar izləmək. Bəlkə nəsə maraqlı məşğuliyyətləriniz var, onun haqqında da danışardınız. Maraqlı məşğuliyyətlər dedikdə şahmatla məşğul olmuşam 8 il müddətində, amma sonra dəstəmlə bağlı şahmatı fasilə verməyə məcbur olmuşam. Amma təəssüflənirəm buna görə, şahmat həqiqətən də maraqlı oynayıdım. Qəbul imtihanında 682 bal toplayaraq Azərbaycan Dövlət İqtisad Universiteti Beynəlxalq İqtisadiyyat Fakültəsi maliyyə ixtisasına qəbul olmuşam ingilis dilində. Dərsinə olan maraqlarıma gəldikdə intellektual yarışlarda iştirak edirəm, dəfələrlə yüksək nailiyyətlər göstərmişəm. Boş vaxtımı əsasən futbolla, dünya görüşümü, intellektimi artırası hər hansısa bir vasitə ilə məşğul olmaqla keçirirəm. Habelə jurnalist fəaliyyətlə də məşğulam. 2019-cu ildə həm məktəbi fərqli attestasiya ilə bitirmişəm və daha sonra həmin il 674 bal toplayaraq Bakı Dövlət Universiteti Hüquq Fakültəsinə daxil olmuşam. Zəkiyə qanad yox, qurğuşun bağlamaq lazımdır ki, onun sıçrayış və uçuşunu qarşısını almaq mümkün olsun.